Bir müddət əvvəl avtomobil qəzası keçirmiş Xəzər TV-nin aparıcısı Aytən Səfərovanın səhətində irəliləyiş var. Aparıcı qəza keçirdiyi ilk günlərlə müqayisədə indi özünü daha yaxşı hiss edir. Bu barədə ANES-in sabiq əməkdaşlarından biri məlumat verib. Keçmiş iş yoldaşı Aytən Səfərovanı tez-tez ziyarət etdiyini bildirib. İndi daha yaxşıdır. Qabırğalarındakı ağrıları nəzərə almasaq səhətində heç bir fəsad qalmayıb. O Aytən Səfərovanın Ayxan Əliyev adlı gəncin həyatını itirməsinə görə dərin sarsıntı keçirdiyini bildirib. Aparıcı baş vermiş qəzada özünün hər hansı məsuliyyətinin olmadığının istintaq nəticəsində aydınlaşacağına əmindir.